Ukrayna prezidenti Vladimir Zelenski jurnalistlərə açıqlamasında Rusiyanın fevralın 16-sında planlaşdırıldığı iddia edilən işğalı barədə məlumat istəyib. Zelenski bu mövzuda həddən çox iddianın olduğunu dilə gətirib. Əgər sizin və ya başqa şəxslərin 16 fevral tarixindən etibarən Rusiya Federasiyasının Ukraynaya 100% hücumu ilə bağlı əlavə məlumatınız varsa, lütfən bizə də bildirin. Bugün informasiya məkanında Rusiya Federasiyası tərəfindən dərin miqyaslı müharibə haqqında çoxlu məlumatlar var. Hətta müvafiq tarixlər də artıq elan edilir. Biz bütün riskləri başa düşürük. Ukrayna istənilən sərhəddən mümkün hücuma hazır olmalıdır deyə Zelenski əlavə edib.